Bugün de güzel günlerden biridir ve ben gördüğünüz kimi elimde sumka resme doğru yollanmışam. Hava bugün çok güzel olduğundan, yani güneş olduğundan piyada gitmeye karar verdim ve resimden qayıdandan sonra ise bir iki idman hareketleri yeni size göstermeye çalışacağım ve en sonunda ise, yani videonun en sonunda ise size insanlar uğur kazanmak istəyərkən onlar ego ilə mübarizə aparır və mən sizə egonu, yəni tanıtmağa çalışacağam. Ego nədir? Egodan qurtulmağın yollarını sizə göstərməyə çalışacağım. Ümid edirəm ki, sizin üçün də faydalı hesab olunar. İcazənizlə mən indi rəsmə doğru yollanıram. Görüşmək üzrə. But it's too late now. I remember you and me, and how careless we could be. All day and all night, we'd stay up, it felt so right. We were so young, we were so dumb. We would get drunk and then hook up. We were okay, we were alright, staying awake till the sunrise. We were in love, couldn't stop us. Like a good drug, never enough. We hook up in my car, driving so far. Play you guitar, you'd show me your art. Let down our guards, think with our hearts. Stare at the stars, we were never apart. Drinking too young, way too much fun. Out in the sun, hoping when it's gone. Took you to prom, dance to our song. Dance all night long till the lights come on. It's too late now. I remember everything, and how careless we got. It's too late now. I remember you and me, and how careless we got. It's too late now, I remember everything, and how careless we could be, and how careless we could be, and how careless we could be. And how careless we could be. And how careless we could be. Late nights, long fights. Yeniden salamlar. Deməli, mən sizə birazdan bayaqlar dediyim kimi mən sizə ego haqqında danışacaqdım. Ego ümumiyyətlə elə bir şeydir ki, yəni siz bir şey etmək istəyirsiniz və ego isə, ego deyilən bir hiss isə sizə o şeyi etməyinizə yetərincə bacarıqlı olduğunu söylər. Yəni siz tutaq ki, durub bu dəqiqə 10 dənə jim vurmaq istəyirsiniz, amma ego isə sizə söyləyir ki, siz bunu etməyə, yəni vaxtınız yoxdur. Yəni siz rahat olmalısınız. Bunu edə biləcək qədər gücə sahibsiniz. Yəni ego rahatlığı sevən bir hissdir və sizi istədiyiniz, reallaşdırmaq istədiyiniz hədəflərinizdən sizi yönətməyə çalışan, yəni o hədəflərinizdən sizi yayındırmağa çalışan bir hissdir, bir duyğudur. Amma mənim isə tövsiyəm var ki, yəni ego deyilən bir hissi boş sayan, düzdür, ego lazımdır, amma yeri gələndə lazımdır. Əgər ki, siz uğur qazanmaq istəyirsiniz, yəni uğur qazanmaq çox istəyirsinizsə, egonun orada yeri olmamalıdır. Siz çox çalışmalısınız.
siz çox çətinliklərə girməlisiniz, çox mübarizələr aparmalısınız. Amma orada egoya yer verməməlisiniz. Çünki egoya yer verərsəniz, siz rahatlayacaqsınız və o şeyi etmə hissini, yəni unudacaqsınız. Sizdə çalışma hissi, sizdə disiplinli, möhkəm bir disiplin yaratma hissi olmayacaq və siz artıq rahat olacaqsınız və reallaşdırmaq istədiyiniz hədəflərinizə isə heç cür reallaşdıra bilməyəcəksiniz. Amma yenə dediyim kimi, əgər ki, siz mənim kimi olsanız, yəni nə çətinliklər olursa olsun, nə cür böyük çətinliklər olursa olsun, egoya yer verməmək lazımdır. Həqiqətən, mən də bəzən sizin kimi egolarla mübarizə aparıram. Egom mənə deyir ki, məsəl üçün bu şeyi etmə, çünki sən bu şey üçün yetərincə bacarıqlısan. Amma mən yenə də hər gün olduğu kimi yenə də özümü 1% daha yaxşı etməyə çalışıram. Çünki bilirəm ki, mən yetərincə güclü deyiləm, yetərincə mən bacarıqlı deyiləm. Ona görə də hər gün nə olursa olsun öz disiplinimi möhkəmlətməyə çalışıram. Özümü yeni bir çətinliklərə atıram, yeni mübarizələrə atıram və orada ego azaltmağa çalışıram. Egonu azaltmağa çalışanda isə çalışmaqlarımı artırmağa çalışıram və bunun da nəticəsində istədiyim şeylərə nail ola bilirəm. Yəni sizə də dediyim kimi egoya yer verməyin. Ego əslində boş bir hissdir, yəni sizi hədəflərinizdən yayındırmağa çalışan bir hissdir. Amma siz yenə dediyim kimi hədəflərinizi reallaşdırmağı çox istəyirsinizsə, istədiyiniz o uğuru qazanmağı çox istəyirsinizsə, orada ego ilə mübarizə aparmağı bilməlisiniz və çətinliklər nə qədər böyük olursa olsun özünüzə inanmalısınız, öz güvəniniz olmalıdır və insanlar sizə inanmasa belə, sizə pis sözlər desə belə, yəni sizi hədəfləriniz haqqında yalan sözlər deməyə çalışsa belə, siz orada yenə egoya yer verməməlisiniz, onların sözünə qulaq asmamalısınız. Siz özünüzə güvənib istədiyiniz hədəfi reallaşdırmağa çalışmalısınız və ancaq bu cür istədiyiniz hədəfi reallaşdıra bilərsiniz. Və sizə də bir söz demək istəyirəm. Əgər ki, siz istədiyiniz uğuru reallaşdırmağa qarşı bir hiss yaranıbsa, yəni siz inanmışsanız, o hədəfi reallaşdırmağa inanmışsanız, deməli siz bunu əldə edəcəksiniz. Siz bunu bacaracaqsınız. Və siz bunu bacara biləcəyinizə görə də ego ilə mübarizə aparmalısınız. Unutmayın, ego ilə mübarizə aparmaq əslində vaxt itkisi deyil, əslində sizi daha da möhkəmləndirən bir duyğudur, bir hissdir. Və onu da buradan qeyd etmək istəyirəm ki, çətinliklər nə qədər böyük olursa olsun, özünüzə güvənin. İnsanlar nə qədər hədəfləriniz haqqında sizə yalan sözlər deməyə çalışsa da, sizi hədəflərinizdən yayındırmağa çalışsa da, onlar öz egolarını sizə ötürməyə çalışırlar. Amma siz onların egolarını bir cür istifadə etməyə çalışmalısınız. Onlar sizə pis söz deyəndə, siz o pis sözləri özünüzə motivasiya kimi götürüb, hədəflərinizə çatmanız üçün istifadə etməlisiniz və ancaq həqiqətən ancaq bu cür istədiyiniz hədəflərə çata bilərsiniz. Yəni mənim də ego haqqında sizinlə paylaşacağım sözlər bu qədər idi. Əgər ki, siz də ego ilə mübarizə aparırsınız, yəni bu dəqiqə belə ego ilə mübarizə aparırsınız, rahatlıqlara yox deyib, ancaq hər gün özünüzü çalışmağa, özünüzə diqqət yayındırmağa çalışırsanız, özünüzə bir cür çətinliklərlə rastlaşmağa hazırsanız, onda siz həqiqətən də uğur qazanmağa layiq bir insansınız. Əgər ki, ego ilə bağlı bir neçə sözlər demək istəyirsinizsə, yorumlar qisminə yaza bilərsiniz və sizin də yorumlarınızı oxuyub sizə cavab verməyə çalışacağım. Görüşmək ümidi ilə özünüzə yaxşı baxın.